izi var. Əlbəttə ki, iki ilə yaxın qanunsuz, əsassız, vicdansız bir cəza. Amma o cəza da artıq arxada qaldı. Pisliyi özlərinə qaldı. Əlzamin Salayev hansı qətiyyətlə, hansı əqli ilə, hansı mübarizə əzmi ilə məhbəsə getmişdirsə, yenə də eynisi ilə yoxsa artıqlaması ilə? Əksinə belə baxanda biz hər dəqiqə, hər zaman böyük hakimiyyət rejimi, elə bir rejimdir ki, hər dəqiqə bana hazır olmalıyıq. Çünki biz ağır bir repressiya hakimiyyəti ilə mübarizə aparırıq ki, o hakimiyyət Azərbaycan müstəqil olan vaxtı belə çətinlik olmayıb. Çox ağır bir rejimdir. Bu diktator rejimdir, ən ağır rejimdir ki, biz bunu mübarizə aparırıq. Yenə də əqidə dostlarının bir fikri var həmişə. Məhbəs həyatından çıxanda dil mübarizə qaldığı ilə davam edir. Amma əksinə mən mübarizəm əlmək işləyəmədi. Həbsxanlar içərisində insanların haqlarını yuvarını vurdum. Heç ilə qorxmadım, çəkilmədim. Əsr zəhbəti nəyə layiqdirsə onu da elədim. Eşq olsun, eşq olsun. Nəyə layiqdir elədim və bütün mənə dəstək olan dostlarımız, başda partiya rəhbərim ərbəsiz olmaqla, rəqdədaşlarım, bütün jurnalistlərə ki, bizi tək qoymadılar, həmişə şıqlandırdılar. Avropada olan dostlarımız ki, var, blogerlərdən beləsinə, bütün mühacirə həyatı yaşayanlara təşəkkürümü göstərirəm. Amerikada belə bizi müdafiə elədilər, Adıvin qarşısında bizim şəkillərimizi paylaşdılar. Burada Murad bəyə, Quliyevə təşəkkürümü elə, bütün insanlara, qohumlarına, rayonuma, əsasə rayonumda insanlara və rayonun cəmatıma dəstəyə çağırıram. Qorxmasınlar, haqların yuqlarını tələb eləsinlər. Dövlət olaq da demokratik dövlət olur ki, orada hər kəs özü yuqlarını bilir. O üçün də mübarizədə yenə də davam edəcək. Mən mübarizəm ondan da sərt olacaq bundan sonra. Heç ilə çəkinmədən, qorxmadan. Çünki bu mənə lazım idi. Daha da siyasi fəaliyyətim artdı. Orada o yaxın insanlarla tanış oldum, keçmiş siyasətçilərlə tanış oldum. Çox yaxşı gənclərlə tanış oldum ki, hamısı bir sözləndirlər ki, biz Azərbaycan Xalq Cəbhəsi yandıyıq. Bizə bəs edir. O mübarizə ki, bizi həbs eləməklə ki, neysə əldə eləyirdilər, əksinə heç əldə eləmir, özləri itirirdilər. Biz daha da güclənirik həbs olunduqca. Ətrafımız böyüyür, ətrafımız genişlənir. Və çəkinmədən, qorxmadan yerlə də deyirəm. Həmişə olduğu kimi Azərbaycan haqlarının, hüquqlarının demişəm deyəcəm, mənə bunu əlimdən heç kəs ala bilməz. Bu Azərbaycan konstitusiyadır. Mən o konstitusiyamdan istifadə etməyə haqqım və hüququm var. Sağ ol, bəy. Sağ ol. Mən elə belə də bildiyimə görə pauza edib Əlzamin bəyi eşitmək istədim. Çünki bilirdim ki, Əlzamin bəy bu qanunsuz cəzadan daha da möhkəmdəlib. Üzərində də işləyib. Bilirəm ki, boş yerə keçirməyib həbsdəki müddəti, çoxlu sayda kitablar oxuyub, siyasi mübarizənin artıq nəzəriyyəsinə də yiyələnib və özü də yaxşı ifadə elədi, qaldığım yerdən yox, elə orada da davam eləmişəm. Bəli, orada davam eləmişəm. Bilirsiniz, bu cəhbəçi fenomenidir, birinci dəfə deyil. Artıq neçənci cəhbəçi siyasi məhbusdur ki, məhbəsdə də haqq davası var. Digər məhbusların hüquqlarını qoruyur. Dönə-dönə ona, bizim daha əvvəl məhbus həyatı yaşanmış dostlarımıza deyirlər ki, sən öz həyatını yaşa, nə işin var başqaları ilə? Əlzamin bəy və digər dostlarımız nə deyirlər? Deyir, mən öz həyatımı yaşayan olsaydım, heç bura düşməzdim. Mən elə ona görə bura düşmüşəm ki, mən öz həyatımı təkcə yaşamıram. Mən millətim üçün haqq ədalət istəyirəm, tək özüm üçün haqq ədalət istəmirəm ki, yoxsa Əlzamin bəy heç o məhbəsə düşməzdi ki, mən bizi izləyənlərin nəzərinə çatdırmaq istəyirəm ki, Əlzamin bəy Xalq Cəbhəsinin fəal funksiyoneri olsa da, mübarizənin önündə olan bir şəxsiyyət olsa da, bu dəfə ki, bu uzun müddətli məhbus həyatını bizim sıravi bir vətəndaşımızın, həmin o paqonluların arxasız gördüyü, kimsəsiz gördüyü bir el qızının təəssübünü çəkdiyinə görə yaşayıb. Baxın, bu çox önəmli bir məsələdir. Azərbaycanın hər bölgəsində belə insanlar olmalıdır. Heç bir azğınlaşmış məmur kimsəsiz, arxasız hesab elədiyi adamlarla istədiyi kimi rəftar edə bilməz. Millətin içindən övladlar çıxacaq, onlara dur deməyi bacaracaq. Əlzamin bəy elə oğuldu. Ona görə də təkcə Salyan cəmaatı yox. Bütün azərbaycanlılar səninlə fəxr edirlər. Əgər başqalarının
hüquqlarını, ləyaqətini, namusunu qorumaq üçün bir millətin içində seçilmiş oğullar qalmasa, o millətin sonudur. Amma varsa, deməli, bu millət yaşayacaq, başqa haqlarını da yenidən bərpa eləyəcək. Bu mənada Əlzamin bəy həm də bir fenomendir. Müsbət mənada bir fenomendir. Mən çox şadam ki, artıq o yenidən sıralarımızdadır. Çox arzuluyuram ki, bizim digər siyasi məhbus dostlarımız Salih bəy, Aqil bəy, Paşa bəy, Niyaməddin bəy, Aqil bəy, Şahin bəy, Mütəllim bəy, Talib Bağırzadə, Abbas Hüseyin və digər bütün qanunsuz o yüzün üzərində məhbəs həyatı yaşayan siyasi məhbuslar da tezliklə azadlığa çıxsınlar və Azərbaycan hakimiyyəti də anlasın ki, onsuz da bu siyasi həbslər ona bir şey qazandırmır. Bax, bunu nəhayət anlamalıdırlar ki, onsuz da Azərbaycanda mübarizə davam edir. Ləyaqət uğrunda mübarizə, ədalət uğrunda, haqlar uğrunda mübarizə davam edir. Bu insanları həbsxanalarla, təcrid etməklə bu mübarizəni durdurmaq mümkün deyil. Bunu nəhayət Azərbaycan hakimiyyəti anlamalıdır. Anlamalıdır ki, əslində bu ölkədə real, gerçək müxalifətin olmağı onun özü üçün də bir xilas qapısıdır. Mən əminəm ki, Qazaxıstandakı o keşməkeşli günlərdə Qazaxıstan hakimiyyəti arzulayardı ki, kaş ki, bu ölkədə idarə olunan gerçək bir müxalifət olaydı, o prosesi idarə eləyəydi. Və həmin o proses xaosa çevrilməyəydi, həmin o proses ixtişaşa çevrilməyəydi. Ən azı müəyyən məsuliyyətli hissəsi onu anlayardı yəqin ki. İndi Azərbaycan hakimiyyəti də bunu anlamalıdır, bu mənasız dirənişi durdurmalıdır. Əlzamin bəy kimi şəxsiyyətli bizim dostlarımızın həyatı məhbəslərdə keçməməlidir. Amma əlbəttə ki, ilk növbədə bu Əlzamin bəyin özünün qərarıdır. Amma mən onun mövqeyini bildiyimə görə onun və bütün başqa dostlarımızın adından deyə bilərəm ki, o məhbəslərdə verilmiş ömürdə itmiş ömür deyil. O illər itmiş ömürdən deyil. O millət üçün sərmayədir. Millətin xilası üçün qoyulmuş sərmayədir. Əgər millət özünün, bax bu onlarla, yüzlərlə ləyaqətli övladlarının necə qorxuya meydan oxuduqlarını, necə həbsə, məhbus həyatına meydan oxuduqlarını gözü ilə görməsə, o qorxudan heç vaxt çıxa bilməz. Amma sizlər, o igidlər ki, önə düşmüşsünüz, nümunə yaradırsınız, bütün başqa sadə insanlara o mesaj verilir ki, ləyaqət, azadlıq eşqi hər şeydən ucadır. Elə bir qorxu yoxdur ki, ona sən azadlıq və ləyaqət eşqi ilə qalib gələ bilməyəsən. Siz o nümunəni yaradırsınız. Eşq olsun bəy sənə. Xoş gəldin. Çox sevindik. Var ol. Başımızı uca elədin. Millətimiz səni və digər əzabkeş dostlarımızın qədrini bilir. Sağ ol. Çox sağ ol. Var ol.